Salam, sabahınız xeyir olsun. Hər birinizi xoş gördük. Bir daha xatırladım ki, Sağlam Olverişi Oksigen Klinik Xəstəxanasının təqdimatı ilə efirdədir. Biz həftənin şənbə bazar günlərindən başqa hər gün saat 9:30-da efirdə olacaq və studiyamızın nömrələrini xatırlatmaq istəyirəm. 510-38-04, 510-38-06. Sağlam Olverişi canlı efirdədir və əgər suallarınız təşrif buyuran həkimə varsa, yönləndirə bilərsiniz. Mən siz istəyərdim Oksigen Klinik Xəstəxanasının yerləşdiyi yer haqqında və ümumiyyətlə Oksigen Klinik Xəstəxananın fəaliyyəti haqqında qısaca da olsa bir məlumat verim. Hörmətli tamaşaçılar, hər birimiz ildə ən azı bir dəfə ümumi müayinədən keçməliyik. Bu çox vacibdir. Avropa standartlarına uyğun bütün növ ambulator xidmətlərinin təqdim olunduğu Oksigen Klinik Xəstəxanasına müraciət edə bilərsiniz. Oksigen Klinik Xəstəxanası hər zaman xidmətinizdədir. Bunu bilməlisiniz. Mən bu klinik xəstəxananın Nərmanov metro stansiyasında yerləşdiyini bir daha xatırlatmaq istəyirəm. Möhtəşəm 7 mərtəbəli binada bütün növ laborator və diaqnostik müayinələr aparılır. Laborator xidmətinin başlıca məqsədi həkimi vaxtında dəqiq və etibarlı informasiya ilə təmin etməkdir. Nəticədə hər hansı bir patoloji prosesin olub-olmaması və ya var olan xəstəliyin inkişaf dinamikasını və aparılan müalicənin effektivliyi haqqında məlumat alır. Yəni həkim məlumatı alır. Dəqiq diaqnoz qoyulduqda artıq məlumdur ki, müalicə də düzgün aparılır. Hətta gizli gedişə malik olan xəstəliklər var ki, onların da vaxtında aşkarlanmasına kömək edən müayinə üsulları müxtəlif avtomat cihazlar vasitəsilə həyata keçirilir. Mükəmməl görüntünü təmin edən rəqəmsal sistem var. Klinik xəstəxanada dünyaca məşhur şirkətlərin tamamilə rəqəmsal ultrasəs sistemi var. Rəngli, energetik və yüksək dəqiqliklə Doppler görüntüləri 3D və 4D formatındadır. Ana bətnində dölü müayinə edir və onda patologiyanın olub-olmamasını əvvəlcədən xəbərdar edir. Bundan başqa bu aparatla qan dövranına da nəzarət mümkündür, amma ginekoloji müayinələr, abdominal və uroloji müayinələr də aparılır. Nəzərinizə onu da çatdırım ki, Rəqsanə xanım hal-hazırda Oksigen Klinik Xəstəxanasında öz fəaliyyətini davam etdirir. Poliklinika şöbəsi də öz fəaliyyətini davam etdirir. Eyni zamanda ozonoterapiya, plazmaferez, dermatologiya, reanimasiya, stasionar və nəhayət yüksək səviyyədə təşkil olunmuş cərrahiyyə şöbəsi fəaliyyət göstərir. Endoskopik və ənənəvi üsullarla əməliyyatın bütün növləri həyata keçirilir. Rekonstruktiv, kosmetik əməliyyatlar da Oksigen Klinik Xəstəxanasında həyata keçirilir. Diaqnostika şöbəsində kompüter tomoqrafiyası, rentgenoqrafiya, ultrasəs müayinəsi, rəngli Doppler, elektrokardioqrama, endoskopiya, kolonoskopiya və s. bu kimi müayinələr geniş yer alır. KT kompüter tomoqrafiyası bədənin istənilən hissəsinin köndələn kəsiklərlə təsvirini almağa imkan verir. Az şüalanma, 3D rekonstruksiyalı və reformat görüntülər əldə olunur. Çox qısa bir vaxt ərzində müayinə başa çatır, amma keyfiyyətli bir görüntünü əldə etmək mümkündür. Azərbaycanda ilk dəfə olaraq damarların angiografiyası, absesslərin drenaj olunması, dünya standartlarına uyğun analoqu olmayan virtual bronxoskopiya, virtual kolonoskopiya, heç bir endoskopik cihazdan istifadə olunmadan yoğun bağırsaq və bronxlarda baxışın keçirilməsi, nəzarət altında, KT nəzarəti altında kəsik aparılmadan biopsiyaların götürülməsi, kistaların ləğv edilməsi əməliyyatları da bugün Oksigen Klinik Xəstəxanasında mümkündür. Biraz nəfəs alaq və istəyərdim bizim bugünkü həkimimizi sizə təqdim eləyim. Oksigen Klinik Xəstəxanasının cərrah professoru Əliyev Mübariz. Sabahınız xeyir olsun, Mübariz müəllim. Sabahınız xeyir. Necəsiniz? Sizi xoş gördük studiyamızda. Mən Oksigen Klinik Xəstəxanasının təqdimatından sonra istərdim sizlə söhbətimizə davam edeyim. Və bugünkü mövzumuz xatırladaq ki, ötdaş xəstəlikləri olacaq. Ötdaş xəstəliklərinin əlamətləri nədir? Bizi izləyən tamaşaçıların da nəzərinə bir daha mən üzr istəyirəm. Studiyamızın nömrələrini xatırladım. 510-38-04, 510-38-06 və Oksigen Klinik Xəstəxanasının nömrələrini də xatırladıram. 465-0023, 465-0024. Oksigen Klinik Xəstəxanasında Mübariz həkimə müraciət edə bilərsiniz. Buyurun, Mübariz müəllim. Ötdaş xəstəliyi ümumiyyətlə cərrahi xəstəliklər arasında ən geniş yayılmış patologiyalardan biridir və onun müalicəsi bugün çox aktualdır. Çünki bu xəstəliklə əziyyət çəkən xəstələrin sayı çoxdur və onlar daha keyfiyyətli cərrahi müdaxilə arzusundadır. Və bugünkü elmi texniki tərəqqi imkan verir ki, bu operasiyaları çox yüksək səviyyədə icra eləyək. Mən deyərdim ki, mən nəyə görə Oksigen xəstəxanasında işləyirəm? Çünki Oksigen xəstəxanası professional cərrahlarının əmək fəaliyyəti üçün lazım olan bütün texniki avadanlıqları təqdim edə bilir. Yəni, Azərbaycanda bir-iki dənə belə xəstəxana adı çəkmək olar ki, onda bir Oksigen xəstəxanadır və bu xəstəxana operativ işləyə bilir. Yəni, hər hansı bir elmi yenilik elmdə yaranarsa və məsələn, mən bir cərrah kimi o texniki avadanlığı istəyərəmsə, qısa bir müddətdə o rəhbərlik, o avadanlığı təşkil edə bilir. Yəni, burada operativlik və çeviklik lazımdır. Bizsiz xarici ölkələrdə bir avadanlığı alırlar, 2 ildən sonra onu başqa ölkəyə satırlar. Yenisini götürürlər. Çünki yeni nəsil avadanlıqları çıxır. Bax, biz
3D formatında rentgen, 3D formatında kompüter tomoqrafiyadır, yəni 4D formatında çıxır. Bəli. 1-2 ilə biz onları da alacaq. Yəni artıq respublikada ilk dəfə elmi yenilik orada tətbiq olunur. Bu mənada mən xəstələrin arzusunu nəzərə alıb yaxşı xəstəxanada işləyirəm ki, onların da cərrahiyyəsi keyfiyyətli olsun. Ən çox yayılmış xəstəliklərdən biri ödəş olduğunda ki, bugün biz qərara gəldik İlham xanımla ki, onunla danışaq. Çünki insanlar bu xəstəlik haqqında daha çox maraqlandırır. Ödəş xəstəliyinin əlamətləri əsasən sağ qabırğa altı nahiyədə ağrılardandır. Bu xüsusilə yağlı yeməklər yeyəndən sonra, soyuq dəymədə, hətta stres vəziyyətindən sonra başlayır. Daha çox qadınlarda nədənsə rahat. Daha çox qadınlarda baş verir, bəli. Bu ya onların yəqin ki, anatomik konstitusiyası. Bu yağlı yeməkdən irəli gəlir, amma kişilər də yağlı. Kişilər də yağlı yeyəndilər. Hələ üstəlik kişilər yəqin ki, orqanizmdən asılıdır. Xeyr, qadın orqanizmi daha çox meyillidir. Bəli, burada onların konstitusiyon tip qadınlarda ona hamiləliyin özü, bilirsiniz, qadınlar daha çox qəbizliyi olur. Yəni qarın daxili təzyiqin çox yüksək olması da burada müəyyən faktorlar rol oynayır. Burada hipodinamiya var qadınlarda, az hərəkət edirlər. Bilirsiniz, qadınlar deyir ki, biz bütün gün evdə işləyirik. Bilirsiniz, o hipodinamiyadır. Gəzmək lazımdır, məsələn, təmiz havada gəzmək lazımdır. Xüsusən, gəzinti o insanlarda daha yaxşı sağlamlıq yaradır, nəyə ki, qaçmaq, yəni, az hərəkətliyi, hipodinamiya deyil ki, çoxlarla yəni, oturur, mətbəxtə yeməyi pişirir, məktəbdə qabı yuyur ya evdə nəsə bir iş görür, bu, amma ayaqlar işləmir, yəni evin içində nə hərəkət edəcək bu? Ona görə də bax, bütün bu faktorlar təbii ki, ödəşi xəstələrin əmələ gəlməsinə səbəb olan faktorlardan biridir və bunları aradan götürmək, çalışmaq lazımdır. No, bəzən olur ki, bunlar ödəşi xəstəliyi əmələ gəlir və ödəşi xəstəliyin əmələ gələndə onun ağrıları sağ qabırğa altı nahiyədə, xüsusilə yağlı yeməklərdən sonra, soyuq şəraitdə stres vəziyyətində olur və ağrılar adətən sağ kürəyə, sağ çiyinə, körpücü, yüzlü körpücü altı nahiyəyə vurur və burada nəzər almaq lazımdır ki, bu ağrılar bəzən qonşu orqanlara da, patologiya qonşu orqanlara da keçir, ağrılıq xarakteri dəyişə bilər. Yəni, mədaltı vəziyyə keçərsə, bu kəmərvari ağrılar olur qarın yuxarı mərtəbəsində. Bəzən 12 barmaq bağırsağı da qıcıqlandırar, orada qıcıqırma hissi, köp verə bilər. Yəni, çox rəngarəng bir klinik əlamətlərə malik olan bir xəstəlikdir və bu xəstəlikdə gərək xəstəni yaxşı dindirəsən, onun anamnez biz deyirik, şikayətlər, yəni sorğunu yaxşı aparasan ki, onu tapasan ki, bu dediyi ağrılar öt kisəsi ilə əlaqəlidirmi? Bilirsiniz, insanlar gəlirlər, bəzən onlarda öt kisəsində daşı olur, amma bu daş onu incitmir. Şikayətindən başa düşürsən ki, bunu mədəsi ağrıyır. Və tələb edir ki, mən getdim, ultrasəs müayinəsində məni yoxladılar, mədə daş var və bütün xəstəlik hipertaniyanda, baş ağrı miqreni də, təzyiqin yuxarı olmasında, bəzən təngi nəfəsliyi də, bəzən köpü də, hamısını yıxmaq istəyir öd daşın üstə və elə bilir ki, elə gələcək, biz də bunun öd daşın xəstəliyinə görə öd kisəsini götürəcəyik və bununla da bu tam sağalacaq. Xəstəyə başa salmaq lazımdır ki, bu operasiyanı biz eləyiriksə, nə keçəcək, nə qalacaq. Çünki bu bir dənə insan orqanizmi bir dənə öt kisəsindən ibarət deyil ki. Mən dünən bütün orada ürək var, burada mədaltı vəzi var, burada bağırsaqlar var, burada ağciyər var, burada beyin var. Bunlar hər birinin xəstəliyi olur. Ona görə də düzgün həkimə və doğru klinik müraciət edin. Xəstələrin 90%-i elə tez bir dənə başım ağrıyan kimi getdi, bir dənə ultrasəs müayinəsi apardı. Orada bir dənə daş tapdı və ultrasəs müayinəsi aparan həkimlər də bir 90% hiperdiagnostik eləyirlər. Hələ sənin başın ağrısı elə ölkədə daş ondan. Bir tamaşaçı zəngimiz var. Alo.